Hamiləliyin 27-28-ci həftəsi artıq hamiləliyin 3-cü trimestrinə, yəni son 3 aylığına girmişik. İlk 3 aylıqda dölün orqanları inkişafa başlayır. İkinci 3 aylıq ərzində dölün orqanlarının inkişafını davam etdirir və artıq 3-cü 3 aylıqda bütün orqanlar inkişafını bitirmişdir və doğuşa hazırlaşır. Bu ayın sonunda təbii ki, erkən doğuş sayılsa da doğuş olsa belə dölün yaşama ehtimalı olduqca yüksəkdir. Bəzi hallarda 80-85%-ə qədər də çatır. Dölün çəkisi bu həftənin sonunda 1200 qram, uzunluğu isə təxminən 38 sm-dir. Bu həftələr ərzində qeyd etdiyimiz kimi döl orqanları inkişafını tamamlayır. Ən xarakterik xüsusiyyətlərdən biri, bəzi xəstələrimizdən bizə çox gələn suallardan biri, hıçqırma hərəkətləri tez-tez olur və bəzi xanımları narahat etsə də bu olduqca adi bir haldır və diafraqma sinirinin müəyyən spazmın nəticəsində baş verir və dölün tənəffüs hərəkətlərinə hazırlıq olaraq qəbul edilməlidir. Döl bu həftələrdə olduqca sürətlə artıq kilo almağa başlayır. Həftəyi təxminən 250 qrama qədər kilo ala bilər. Eyni zamanda müəyyən anada da artıq bu həftələrdən başlayaraq şikayətlər daha qabarıq olaraq özünü göstərməyə başlayır. Bəzi analarda ayaqlarda şişkinliklər artır, eyni zamanda ayaq və bel ağrıları artır, bəzən isə ayaqda qıc olmalar olur. Bunların hamısının səbəbi dölün artan çəkisi ilə əlaqədar olaraq ayaqlara düşən və belə düşən yükün artması eyni zamanda sinirlərə basqıdır ki, bu da müəyyən müalicə metodları ilə, masajlarla və ya dərmanlarla rahatlaşdırıla bilər. 28-ci həftədə ən önəmli xüsusiyyətlərdən biri də qan uyuşmazlığı olan xanımlarda, yəni özlərinin qan qrupu mənfi, yoldaşlarında isə müsbət qan qrupu olan xanımlarda qan uyuşmazlığı iynəsinin vurulmasıdır. Bunun üçün mütləq həkiminizə qan qrupunun mənfi olduğunu bildirməlisiniz.